da gelen böyle bu tür evde yaşamamıyor. Anam bir de gidip kalmadım. Berbat kriz dedi. Bütün evlerden aldım. Berbat kriz dedi. Çocuğa karşı ediyor. Benim bak hanımla size yalvarırım. Bir de kömeli yemeyim. Ben bağlarımı burada bu evden başa çattırırım. Onlar eski köyüdürüm ben. Kanalımıza müraciət edən Ağdam rayon sakini Nazilə Əliyeva bildirir ki, sərhəd bölgəsində yaşadığı üçün 1-ci Qarabağ müharibəsindən vətən müharibəsi bitənə qədər kəndə atılan toplardan və silahlardan müxtəlif güllələr, qəlpə qırıqları nəticəsində onun evi yararsız vəziyyətə düşüb. Vətəndaş qəlpə qırıqlarını göstərərək uşaqların necə çətin şəraitdə yaşamasını dilə gətirir. O, əlavə edir ki, 130 manat təqaüd alır və bütün ailə onunla dolanır. Şikayətçi məsələ ilə bağlı Ağdam rayon icra hakimiyyətinə müraciət etdiyini, lakin nəticəsinin olmadığını bildirir. Qeyd edir ki, dağılan evlər siyahıya alınan zaman onun evini siyahıya əlavə etməyiblər. 28 ildir döyüş bölgəsində yaşayırıq. 28 ildir zulüm çəkirik burada, əziyyət çəkirik. Saldatlarımızla burada üz-üzə yaşayırıq. O mənfur düşmənlərimiz budur neçə ildir, yəni bizi yaşamağa, dinç yaşamağa qoymurlar. Sağa sola atırlar, bütün hər yeri kəndi, qonşu kəndi atanda bizim evdə evləriziyə gəlir. Sağa qurban olun, biz də devlətimizdən, biz də köməkli istəyirik. Əlinizdəki nədir? Əlimdəki başına dönür, bax bu qəlpədir, hamısı gəlib, bax evin üstünə tökülüb, evin böyrünə başını pis günə qoyubdur. Bax bu qəlpələr, bu körpələr evdə olsa, bu körpələr bu hər bir qəlpə bu körpələrin düşmanıdır. Hər bir qəlpə. Yəni biz heç, biz ömrümüzü sürmüşük, azdan çoxdan günümüzü görmüşük. El Allahım bax bu körpələrə yazın gəlsin. Neçə nəfər yaşayırsınız evdə anam? Sağ olsun prezidentimiz köməkli yeriyir. Neçə nəfər yaşayırsınız evdə anam? Biz bu evdə nəvələrimdir, gəlinimdir, bir de oğlum. Üç nəvən, gəlinin, oğlun, siz. Bir de yoldaşı. Bəli. Nəsə bir iştah görürsünüz, elirsiniz? Xeyr, elə sahədə işləyirik, o da ermənilər neçə ildir sahələrə atırlar. Ona görə biz elə qapıda, bacada heç nə eləyə bilmirik. Pensiya alırsınız? Elə bir 130 manat düzəltir. Onunla dolarsınız? Bəli, bax onunla. Ağa təzə düzəlir? O da təzə elə bir ki, düzəltmişəm. And olsun Allah, bir bu da işləmir, elə pensiya çıxmayıbdır. Bir dənə 130 manatla dolarsınız. Bax bu körpələrlə, deyə. Anam, bax bunlarla. Gəlməz, gəldi, bax bu uşaqlar. 4, 6, 7 nəfər 130 manatla dolarsınız. Bəli. Bəs yaxşı, müraciət eləmişəm Ağdam rayonuna? Müraciət eləmişəm, sağ qurban olun. Dəfələrlə gedirəm, gəlirəm. Amma baxın, baxılmır. Baxırlar, amma bu virusa görə yəni... Baxırlar, konkret kömək eləyiblər sizə? Kömək eləməyiblər. Yəni bu baxmırlar da, problem odur. Virusa görə gəlib baxmırlar. Nə bilim, qadın almış. Qonşulara gəlib baxırlar? Qonşular elə bir tikilibdir. Neçə ildir bundan qabaq bu deyir, buradakılar tikilib. Bir dənə tikilməmiş ev yoxdur. İndi də o dağılan evlər yenə siyahıya alınıbdır. Amma bizim evi siyahıya alınmayıbdır. Aha. Bizim ev hələ də qalır. Hə, elə gedirsiniz icra hakimiyyətə deyirlər ki, virusdur, qəbul eləmirlər. Qəbul eləmirlər, xeyr, qardaş, qəbul eləmirlər bizi. Bəs demirsiniz ki, prezident, cənab prezident sərəncam veribdi. Pul ayırıbdı. Prezidentimiz dəfələrlə sərəncam verib, pul ayırıb. Biz baxıb qeyd yatanmırlar. Yazıb pozmurlar ki, biz də bilək ki, biz də qabaq dayırıb. Bizim də etkiləcək, ümidimiz üzürlər. Kimə dəhdərdin üzürlər. Şikayətçilər kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Ailə övladlarının sağlam və rahat böyüməsi üçün onlara ev verilməsini xahiş edir. Buradan səslənirəm prezidentimizə. Sizə qurban olun, bu da kömək eləyin. Sizə səslənirəm. Körpələrə xatir, biz heç körpələrə xatir bu ev demirəm, istəmirəm dəmli dəzgahlı, elə yerdən olsun. Bax, yerdən olsun, yağış təpəmizə yağmasın. Çollar içərdə oynayır, uşaqlar qorxur, dəli olur. O qız qorxur. Neçə dəfə qorxubdur. Ayağının altında qalıb dəli olub qorxur. Neçə dəfə aparmışıq onu. Ki heç olmasa qorxusunu aldırmışıq dəfələrlə. Çox qorxaq uşaqdır və ev çox bərbat vəziyyətdədir. Özünüz gördünüz, sizə qurban olun. Yəni yağış təpəmizə, dünən bir qırıq yağış o evə damdı, yağır. Elə bu uşaqlara xatir, bu körpələrə xatir. Mən biz bir gün varıq, sabah yoxuq. Gələcəyin əskərlərdir bu ikisi. Bax, həyatda da belədir. Adam var, atasının hesabına 2 milyonluq saat taxır,
adam var atasının hesabına ayəti kebab sifariş edib yiyir. Adam var atasının hesabına hər yerdə oteli, restoranları, bahalı avtomobilləri. Adam da var atasının hesabına. Necə deyərlər? Bax belə bir vəziyyətdə yaşayır. Çünki atası işsizdir, güçsüzdür, çətindir.